Bu dərsimizdə sizinlə abzaslar haqqında danışacağıq. Word proqramında abzas dedikdə, axırında abzasın gözə görünməyən marker olan mətn fraqmenti nəzərdə tutulur. Bu markeri görmək üçün Home bölməsindəki Paraqraf qrupunda, yəni abzas qrupunda olan bu düyməyə basa bilərsiniz. Bu işarə özündən sonra gələn fraqmentin növbəti abzas olduğunu göstərir. Word proqramında istənilən abzas daxil edildikdən sonra Enter düyməsinə basaraq sona çatdırılır. Odur ki, istənilən bir abzası 2 hissəyə ayırmaq istəsəniz, yetər ki, kursoru ayırmaq istədiyiniz yerdə yerləşdirib, məsələn, yerləşdirib, Enter düyməsinə basasınız. Və bu yerdə dərhal abzasın axırını göstərən marker əlavə ediləcəkdir. Yox, əgər iki ardıcıl abzası birləşdirmək istəsəniz, yetər ki, ikinci abzasın qarşısında kursoru yerləşdirib, backspace düyməsinə basasınız. Nəticədə birinci abzasın axırında olan, abzasın axırını bildirən marker silinərək, ikinci abzasla birinci abzas birləşəcəkdir. Bildiyimiz kimi, yazını daxil etdikdən sonra enter düyməsinə basarıqsa, abzas bitəcəkdir və kursor yeni abzasın daxil edilməsi üçün yeni sətrə düşəcəkdir. Yəni deyək, bu abzasımız burada bitti. Əgər enter düyməsinə basarıqsa, növbəti abzasın daxil edilməsi üçün kursor yeni sətrə düşəcəkdir. Və növbəti abzası daxil etmək olar. Amma olur ki, abzası bitirmədən yazının növbəti sətrdən yazmaq ehtiyacı yaranır. Onda enter deyil, shift enter düyməsinə basırsınız. Bu zaman abzas bitmədən kursor yeni sətrə düşəcəkdir. Və bu zaman kursorun olduğu yerdə iki sətir arasında gözə görünməz qırılma işarəsi yerləşdiriləcəkdir. Yoxagelsiniz, bu iki sətri birləşdirmək istəsəniz, kursoru ikinci sətrin əvvəlinə yerləşdirərək backspace düyməsinə basın. Microsoft Word proqramında mətni 4 qaydada tarazlaşdırmaq olar. Sol tərəfə və ya sağ tərəfə sıxılmış formada, ortada və səhifənin eni boyunca. Standart olaraq Word proqramında hər zaman mətnin sol tərəfə sıxılmış vəziyyətdə olur. Bu təqdirdə bütün sətirlər sol tərəfin sərhədində olan vertikal xəttdən başlayır. Gördüyünüz bu xəttdən Abzasın sağ tərəfinin dəqiq sərhədlə olmadığından, abzasın istənilən sətrinin axırında yazılan söz tam sətrə yerləşmədiyindən avtomatik növbəti sətrə düşür. Amma əvvəldə də qeyd etdik ki, mətnin sol tərəfə tarazlaşdırıldığı kimi sağ tərəfə, ortaya və sətrin eni boyunca da tarazlaşdırılması imkanı da var dır. Abzasın səthinin eni boyunca tərəzləşdirilməsi bizə məhz onu sol tərəfdəki vertikal xəttdən başlanması kimi bitirilməsini də sağ tərəfdəki vertikal xəttdə əsasən bitirilməsinə imkan verir. Proqramda mümkün tərəzləşdirilməni həyata keçirmək üçün xüsusi düymələr vardır. Gəlin onlara da baxaq. Bu düymələr hom bölməsində paraqraf qrupunda yerləşir. Əgər abzası sol tərəfə sıxılmış formada tərəzləşdirmək istəsəniz İlk öncə abzasını seçib, abzasını seçmək üçün yetər ki, kursoru həmin abzasın istənilən bir sözünün üzərində yerləşdirəsiniz və paraqraf qrupundakı bu düyməyə basasınız. Yox, əgər sağ tərəfə sıxılmış formada tərəzləşdirmək istəsəniz, bu düyməyə basa bilərsiniz. Gördüyünüz kimi. Yox, əgər mətni səhifənin ortasına əsasən tərəzləşdirmək istəyirsinizsə, bu düyməyə basa bilərsiniz. Yox, əgər mətni səhifənin eni boyunca tarazlaşdırmaq istəyirsinizsə, justify seçiminə də bilərsiniz. Gördüyünüz kimi, bu əmri tətbiq etdikdən sonra mətn həm sol, həm də sağ tərəfdə yerləşən vertikal xəttə uyğun tarazlaşdırıldı. Bir neçə abzasın mətnini eyni anda tarazlaşdırmaq istəsəniz, gərək ilk növbədə onları seçəsiniz. Amma əgər tarazlaşdırmaq istədiyiniz abzas cəmi bir ədəddirsə, Onda seçməyə ehtiyac yoxdur. Yetər ki, kursoru format etmək istədiyiniz abzasın hər hansı bir sətrində yerləşdirəsiniz. Kursoru yerləşdirib və ya abzasları seçdikdən sonra isə lazımı tarazlaşdırma seçimini edə bilərsiniz. Bir az əvvəl dediyimiz kimi, adətən abzasın sətrləri səhifənin sol sərhədindən başlayır. Əgər sənədinizi daha gözəgəlimli olmasını istəyirsinizsə, Bəzi abzaslar ilə sol tərəfin sərhəddi arasında ara məsafəsi əlavə edə bilərsiniz. Gəlin baxaq. Əvvəlcə bunu ikinci abzas üçün edək. Bunun üçün abzası çəkməyinizə gərək yoxdur. Yetər ki, kursoru həmin abzasın istənilən bir sətrində yerləşdirəsiniz. Ondan sonra paragraph yana yəni abzas qrupunda olan Increase indent düyməsinə basın. Gördüyünüz kimi, seçilmiş abzasın sol sərhəddi sağ tərəfə çəkildi. Bu düyməyə təkrar-təkrar basmaqla bu ara məsafəsini böyütmək olar. Yox, əgər ara məsafəsini qısaltmaq istəsəniz, onda decrease indent düyməsinə basın. İndi isə abzasın ara məsafələrini birmələr panelindən aşağıda, sənədin yuxarı hissəsində olan horizontal xətt keçdən istifadə etməklə dəyişəcək. Əgər sizdə xətt keçlər gizlədilmiş olarsa, onu ekrana çıxarmaq üçün View bölməsindən Show qrupunda olan Ruler parametrinə seçməklə ekrana çıxara bilərsiniz. Gördüyünüz kimi, xətt keçin üzərində Bu cür markerlər var və siz bu markerlərdən istifadə etməklə abzas ilə sol sərhəd arasındakı məsafəni dəyişə bilərsiniz. Bunun üçün lazımi abzasları seçin. Və ya əgər cəmi 1 ədəd abzas üçün dəyişiklik etmək istəsəniz, yetər ki kursoru həmin abzasın sətirlərinin birində yerləşdirəsiniz. Ondan sonra bu markerlərdən istifadə edərək sol sərhədlə seçilmiş abzas arasında məsafəni dəyişmək olar. Gördüyünüz kimi, bu məsafəni nəinki soldan, həmçinin sağ tərəfdən də əlavə etmək olar. İndi isə sətirlər arasındakı məsafəni necə dəyişirlər ona baxaq. Adətən Word proqramında yazılmış mətnin sətirləri arasındakı məsafə 1.15 intervalında olur. Hansını ki, bu menyuya daxil olduqda görə bilərik. Amma siz bu menyudakı digər variantlardan da istifadə etməklə sətirlər arasındakı məsafəni dəyişə bilərsiniz. Bunun üçün lazımi abzası seçin. Seçdikdən sonra menyuya daxil olub verilmiş variantlardan birini seçin. Məsələn, bu variantı seçək. Gördüyünüz kimi, seçilmiş abzasın sətirlər arasındakı məsafəni dəyişdik. Amma siz bu menyuda verilən variantlardan birini deyil Sətirlər arasındakı məsafəni sərbəst şəkildə müəyyən etmək istəyirsinizsə, onda line spacing options əmrini verin. Qarşınızda abzasə aid parametrləri daha ətraflı şəkildə kökləmək üçün nəzərdə tutulmuş bir pəncərə açılacaqdır. Əgər sətirlər arasındakı məsafəni dəyişmək istəsəniz, spacing qrupunda olan line spacing menyusunu açıb verilmiş variantlardan birini tətbiq edin. Məsələn, single Seçilmiş sətirdəki ən böyük şriftə uyğun intervaldır. 1.5. Gözünüz single intervalından 1.5 dəfə böyük intervaldır. Double, yəni 2 qat single intervalından 2 dəfə böyükdür. At least minimum sətirlər arası məsafəyə uyğun gəlir. Exactly dəqiq sətirlər arası məsafəni punktla dəqiq müəyyən edir. Məsələn, əgər mətn 10 punkt şrift ölçüsündə daxil edilmişdirsə, sətrlər arası məsafəni 12 punkt olaraq göstərmək olar. Gördünüz kimi. Before after. Bu iki parametrin sayəsində abzaslar arasındakı məsafəni müəyyən edə bilərsiniz. Əgər abzaslar arasındakı məsafəni abzasdan əvvəl yerləşdirmək istəyirsinizsə, onda before parametrinə seçib intervalı daxil edin. Yoxsa yara məsafənə abzasdan sonra yerləşdirmək istəyirsinizsə, onda after parametrinə seçib intervalı tətbiq edin. Standart olaraq abzaslar arasındakı məsafə abzasdan sonra yerləşir. Gördüyünüz kimi, after, yəni abzasdan sonra 10 punkt. Indentation bu qrupda yerləşən left və right parametrlərindən istifadə etməklə səhifəniz sol və Sağ sərhədləri ilə abzas arasında olan məsafəni müəyyən edə bilərsiniz. Biz sizinlə bu ara məsafəni paraqraf, yəni abzas qrupunda olan increase indent, a decrease indent alətlərindən istifadə etməklə müəyyən etdik. Bu ara məsafəni həmçinin buradan indentation qrupunda yerləşən left və right, yəni sol və sağ tərəfdən müəyyən etmək üçün istifadə edə bilərsiniz. General alignment Buradan isə sənətdəki mətni tarazlaşdırmaq üçün istifadə edə bilərsiniz. Biz bir az əvvəl sizinlə mətni tarazlaşdırmaq üçün paraqraf qrupunda olan bu düymələrdən istifadə etməyi öyrəndik. Mətni tarazlaşdırmaq üçün həmçinin buradan da istifadə edə bilərsiniz. Left, yəni sol, sənədə sıxılmış formada, səhifənin ortasında, sağ tərəfə sıxılmış formada və Səhifənin eni boyunca tarazlaşdırılmış formada. Lazım parametrləri müəyyən etdikdən sonra OK düyməsinə basıb müəyyən etdiyiniz dəyişiklikləri tətbiq edə bilərsiniz. İndi isə tabulyasiya haqqında danışaq. İstifadəçilər tabulyasiyadan istifadə etməklə mətni aralığından müəyyən məsafə olmaqla sütun şəklində daxil edə bilərlər. Adətən bu cədvəl verilənlərin daxil etmək üçün daha əlverişli olur. Tabulyasiyadan həm də qırmızı sətrin məsafəsini, yəni abzasın birinci sətrindəki ara məsafəsini müəyyən etmək üçün də istifadə etmək olar. Tabulyasiyanın mövqeyini iki üsulla müəyyən edə bilərik. Birinci üsul çox sadə üsuldur. Scanın göstəricisini xəttkeşin üzərinə gətirərək tabulyasiyanın mövqeyini dəqiqləşdirdikdən sonra bir dəfə basırsınız. Məsələn deyək. 1-ci tabulyasiya mövqeyi. Bura da. 2-ncisi bura da. 3-ncisi isə bura da olsun. Nəticədə tabulyasiyanın mövqeyini göstərən markerlər əlavə ediləcəkdir. Və bu mövqelərə keçid etmək üçün isə artıq klaviaturadakı tab düyməsindən istifadə edirsiniz. Gördüyünüz kimi Tab düyməsinə basdıqda səfəyə görünməyən tabulyasiya simvolu əlavə edilir. Nəzərinizə bir də onu çatdırım ki, tabulyasiya daxil edilmiş yazının müəyyən mövqeydən başlamasına da imkan verir. Yəni soldan, sağdan, ortadan və s. Burada olan işarədən istifadə etməklə yeni tabulyasiya üçün mətnin mövqeyini müəyyən etmək olar. Gəlin baxaq. Bu sətiri seçib Birinci tabulyasiyada mətnin mövqeyinin ortadan olmasını istəyiriksə bu düyməyə basarık və verilən variantlardan bunu seçirik. Və ondan sonra birinci tabulyasiyanın mövqeyinin markerinə əlavə edirik. Gördüyünüz kimi, ikinci tabulyasiyada isə mətnin mövqeyinin soldan olmasını istəyiriksə bu variantı seçirik. Və ondan sonra İkinci markeri də əlavə edirik. Gördüyünüz kimi. Və indi əgər tab düyməsinə basaraq birinci tabulyasiyaya keçid edərsək, mətni daxil etdikdə mətnin ortadan daxil edildiyini görə bilərik. Yox, əgər ikinci tabulyasiyaya keçid edərsək və mətni daxil edərsək, gördüyünüz kimi mətnin mövqeyinin soldan olduğunu görmək olar. Bu markerləri silmək üçün yetər ki, markerdən tutaraq xətt keçin axırına aparasınız. Adətən markerləri qoymadan tab düyməsinə basdıqda əlavə edilən tabulyasiyanın mövqeyi sol sərhəddən 1.27 santimetr arı məsafəsində yerləşir. Amma istifadəçilər bu ölçünü də dəyişə bilərlər. Bunun üçün paraqraf qrupunda olan bu düyməyə basın. Qarşınızda abzasə aid parametrlərin köklənməsi üçün istifadə edilən pəncərə açılacaqdır. Buradan isə tabs düyməsinə basın. Gördüyünüz kimi standart olaraq bu ölçü 1.27 sm-dir yenə yəni, əlavə ediləcək hər tabulyasiyanın ölçüsü məsəl 1.27 sm olacaqdır. Gəlin bu pəncərədə tabulyasiyaya aid olan parametrlərlə tanış olaq. Tab stop position. Buradan tab düyməsinə basdıqda kursurun keçid etdiyi ara məsafəsi müəyyən edilir. Standart olaraq dediyimiz kimi tabulyasiyanın ölçüsü 1.27 sm-dir. Amma siz buradan hər tabulyasiyanın mövqeyi ilə Son sərhəd arasındakı məsafəni müəyyən edə bilərsiniz. Məsələn, deyək, birinci tabulyasiya mövqeyi 2 sm daxil edərək set düyməsinə basın. İkinci 4 sm 3-cü isə 6 sm daxil edirik. Alignment tabulyasiyanın mövqeyinə nisbətən mətnin tarazlığını müəyyən etmək üçündür. Yəni hər tabulyasiyada mətnin daxil edilmə mövqeyini seçirik. Deyək, birinci tabulyasiyada ortadan seçib set düyməsinə basırıq. İkincidə sağdan parametri seçibsə düyməsinə basaraq 3-cüdə isə soldan necə varsa saxlayıb OK düyməsinə basaraq tətbiq edə bilərsiniz. Amma leader parametrinə də nəzər salaq. Buradan isə tab düyməsinə basdıqda yaranmış boş sahəni burada verilmiş simvollardan biri ilə doldurmağını istəyirsinizsə, onda onları buradan seçirsiniz. Məsələn deyək Birinci tabula için tab düğmesini bastıkta bu simvollarla ikinci için bu simvolla üçüncü için bu simvolla doldurmağını isterik bu parametrede seçtikten sonra OK düğmesine basarak İndi eğer dikkat etsek birinci tab düğmesine bastıkta Gördüyünüz kimi, boşluq məhz bu simvollarla doldurulacaqdır. Diye daxil etdik. Gördüyünüz kimi, mətnin mövqeyi də ortadandır. İkinci tabulaya üçün, gördüyünüz kimi, bu simvol daxil edildi və mətnin daxil edilmə mövqeyi sağ tərəfdəndir. Gördüyünüz kimi. Üçüncü Tabulasiya üçün isə bu simvol əlavə edilərək mətnin daxil edilmə mövqeyi də sol tərəfdən olduğunu bizə göstərir. Gördüyünüz kimi